Salam əziz dostlar. Bu video biraz dinlə bağlıdır. Ə, yəni başlıqdan da gördüyünüz kimi milli dindar olaq. Milli dindar nə deməkdir? Yəni Azərbaycanda etiqad azadlığıdır. Yəni bizim dövlətimiz sekulyar dövlət, dünyavi dövlətdir. Yəni bu nə deməkdir? İstəsən dindar ol, istəsən dinsiz ol, istəyirsən hansı dinə inanırsan inan, istəyirsən inanma. Yəni bu dini, eee, dövlətin dini siyasəti belədir də, yəni dövlət din dövlətdən ayrılıdır. Yəni bizim dövlətimizin rəsmi dini yoxdur. Bu, yəni bir tərəfdən baxanda yaxşıdır. Bir tərəfdən baxanda yaxşı yox, hətta əladır. Yəni bu dini baxımdan azadlıqdır da, məcbur etmirlər ki, sən müsəlman olmalısan. Digər insan da səni məcbur edə bilməz ki, sən müsəlman olmalısan. Sən niyə müsəlmandısan? Sən niyə ateist sən, dinsizsən və ya xoç sən aqul deist sən, agnostiksən, yəni bu var da, yəni ateist, dinsiz, deist, Allah yaradı və hər şeyi çəkib gən ora hər şey öz özündən davam edir. Agnostik ortada qalıb, guya bilmir, Allah var, yoxdur. Yəni görməmişəm deyə bilmərəm. Var yoxdu. Yəni ortada qalıb ən çox da elə bunlar heyləcə hey, adamlar bunlardır. Çünki al, ortada qalmaqla göyə vəziyyətlərəm sıxırlar da sabahları Allah həqiqətən də görünərsə, ə, ortaya çıxarsa, belə deyək bu xalq dilində desək, onda deyəcəyəm ki, aqnostik deyəcək ki, mən demirdim ki, o yoxdu. Dirdim ki, hə, həm var, həm yoxdur. Yəni xəbərim yoxdur, bilmirəm və xot olmasa, onda da deyəcək ki, mən onsuz da deyirdim də, yoxdur. Agnostiklər daha hİLə gərdilər. Yəni bizim dövlətimizin dini ölkəmizdə din məsələsi budur, inanc məsələsi budur. İstərsən hansı məssəbə qulluq edirsən et. Gənc yəni, istəyirsən, bu şia ol, istərsən sünni ol, istərsən xristiyan ol, musəvi, yahudi ol. Nə olursan ol. Əsas odur ki, məsələ odur ki, nə olursan ol millil ol. Dindarsanssada milli dindar ol. Dinsizsənsə də milli dinsiz ol. Yəni əsas məsələ bu olmalıdır. Bizsiz məsələ nədir? İndi mən milli dindar olaq deyəndə nəyi nəzərdə tuturam? Bizdə daha çox əhalinin çoxsunu, yəni bu mövzular əslində mənim çox sevmədiyim mövzulardır, heç sevmədiyim mövzulardır amma bu həqiqəti də ortaya çıxartmalıyıq da çünki problem var. Bizim əhalinin çoxusu deyilir ki, məsəl üçün 90% şiiyədir. Yenidə deyirəm, yəni düzgün başa düşün, mən burada mənə görə belə bir şeylər yoxdur. Müslümansansa bir müsəlman var. Müslümanın ayəssi, ah, bir filanı olmaz. Allah təkdir, peyğəmbər təkdir, Quran təkdir, birdir. Yəni eynilə olmaz, amma bu bölücülüyü atıblar da ortalığa. Deyirlər ki, əhalinin 90% belə şiiyədir. Bu bizsiz nəyə oxşuyur? Əhalimizin bizim 91% türkdür, Oğuz türkləri, qalanlar isə digər etnik qruplardır. Bunlar da o cür fikirləşirlər. Sanki elə burada yaşayan türklərin və yaxud burada yaşayan insanların 90% şiiyədir. Yəni elə bir şey yoxdur. Onda 9% qalır da burada. Da Azərbaycanda çoxlu sayda xristiyan var, çoxlu sayda ə, yahudi var, çoxlu sayda digər dinlərə inanan insanlar var, ateistlər var, ə, deistlər var, aqnostiklər var. Bəs bunların sayı harda gedir? Yəni bunlar hamısı 9%-in içindədir. Yoxdur belə bir şey. Azərbaycanda şiiyyəlik 50 51-52%-dir əşəriyyət elədir. Yəni o çoxluq deməyidir də, amma hamısı belədir. 90% demək nəyə? Yalan danışırsınızsınız ki. Bu 90% rəqəmi deməklə sanki siz nəyə? Hə, nəyə demiş olursunuz ki? Yəni bu insanları etnik milli kimlik deyil ki, məsələn, deyəsən ki, bu türkdür, 91% bu türkdür. Özünü adlandırır türk və bu türkdür. Bunu harda-sa hesablamaq olar, amma Sənin 91 faizin bu şia olduğu hardan ortaya çıxır ki? Plus bu da problem deyil, yəni ol. Əsas problem bizsiz nədir? İrana meylli olmaq. Azərbaycan dövləti əslində buna ə, ciddi yanaşmalıdır. Nə ilə məşğuludur? Əgər bizim ilahiyətçilər, din xadimi olacaq insanlar, dindar olacaq insanlar sabah bunlar ilahiyətçi kimi fəaliyyət göstərəcəklər, axund olacaqlar, hacı hoca olacaqlar. Bunlar Azərbaycanda təhsil almalıdılar. Azərbaycanda da var da, yəni Qafqaz Universiteti var. İndi ə, Qafqaz müsəlmanları idarəsinin içində bir ilahiyət institutu vardı. İndi də o yeni binaya köçürülüb. Yəni Azərbaycanda dini təhsil verən həqiqətən də sən alim olmaq istəyirsənsə, o işi ciddi öyrənmək istəyirsənsə, bununla bağlı universitet, institut var. Plus bu bəlki, bəzi bəzi universitetlərin də tərkibində ilahiyyat fakültəsi var və yaxud ərəb şünaşlıq var. Bu ilahiyyatçı adlananların çoxsunda ilahiyətçi deyil ki, ərəb şünaşdır, nə bilim, ərəb dil, şərq dilləri üzrə təhsil almış insanlardırlar bəzi ərəb dilini bilirlər, hamısı ilahiyət kimi özünü önə çəkir. Yəni biz İran'da bizim insanlar gedib İran'da təhsil almalı deyil. Nə o ali təhsil kimi gəlib burada molla, axonda olacaqlar və yahod da adi bir insanlar var ki, qulum orada qulumda, İran'da, orada, burada gedib müəyyən dini e, elm təhsil alırlar. Bunun sonu kəsilməlidir. Orda gedib təhsil alanlar Vallahi baxırsan onların düşüncələrinə, eşidəndə, danışdıqlarından, davranışlarından, ümumiyyətlə ümumi fikir mövqelərindən görürsən ki, bunlar anti-milliyyət insana çevrilirlər. Bunlar İran'da gedib təhsil almaqda İran dini şeydən çox, məlumatlardan çox İranlı necə xidmət edə bilərik, sabah İran üçün nələr edə bilərik, Azərbaycanı necə İranlaşdıra bilərik, onlar öyrədilir orada. İranın bir növü o qum şəhəri də, nə bilə mətiini e, mə, şeylər təhsil verilən şəhərlərin çoxusu. İran xüsusi xidmət orqanlarının e, yuvasıdır. Yəni ora gedən əsasən də bizimkilər gedir də, Azərbaycanlılar gedir ora. Onların da hamısının beyni yox olur. Dindən çox onlara necə İranla köləlik edə bilərsiz, onlar öyrədilir. Dövlət də nə qədər bunları tapır, ortaya çıxardır, eləyir, amma yenə də bunların sonuza qurtarmır, sona gəlinmir. İndi də bunlar düşünürlər ki, nə bilim, kərimə dövləti, kərimə dövləti qurulmalıdır Azərbaycan da. Fikir verin, kərimə dövləti. Yəni guya bunlar sözdə din dini bir şəriət dövləti qururlar, amma necədir bu şəriət dövlətini onların rəhbərləri ancaq İranın rəhbəri olmalıdır. Hamneyi olmalıdır. Dilləri də bu Kərimə dövlətində dili fars dili olmalıdır. Yəni açıq açıq-aşkar bu dini dövlət deyil də bizsiz ümiyyətlə İran niyə görə daha çox bu farslılığı dəstəkləyir? Farsların mərkəzi kimi yox, daha doğrusu Şiəliyi dəstəkləyir, Şiəliyin mərkəzi kimi. Çünki Şiəliyi bunlar əsas mahiyyətdən çıxarırlar. Belə də Şiəliyi bir Farslıq inan sisteminə bənzədirlər. Yəni şiə olmaqla eyni zamanda da sən fars olursan kimi bir mənzərənin biz şahidi oluruq. Kərimə dövləti nədir? Azərbaycan dünyavi dövlətdir və dini azadlıq var burada sözün əsir mənasında. İran İslam dövlətidir. Nədir orada? Edamlar olunur. Edam olanların da 10 nəfərin 9-u türkdür. Niyə? Çünki haqq səsin, tələblərinin haqqını tələb elədiyi üçün. İran biz İslam dövləti deyirik. O İslam dövləti biz e, danışçıqdan da dilimizdən çıxdırmalıyıq. İran dövləti, İslam dövləti deyil o, İran dövlətidir. Yəni bizim insanlar da Şiialar da Şiə ol, necə namaz qılırsan qıl. Baxın, biz İran bu e, peyğəmbər ailəsindən də Həzrət Əli dən də, onun qızlarından da, ə, nəvələrinin də adından istifadə edir. Vallahi billahiu İran istifadə edir. Biz hər bir müsəlman, hər bir müsəlman adlanan hər bir kəs peyğəmbəri biz müsəlman olaraq Məhəmməd peyğəmbərdən İslamı öyrənmişikdə, dinimizin lideri, rəhbəridir. Biz Məhəmməd peyğəmbəri sevdiyimiz kimi, onun kürəkənidir, Həzrət Əli də, qızı da Fatime Zehra'nı da, digərlərini də, nəvələrini də sevməliyik, əgər müsəlman adlanırıqsa. Heç bir müsəlman da onları qarşı deyil. Hər biri sev sevir onları və sevməli sən də. Amma İran dövləti bu insan insanların həssasiyyətindən, psixologiyanı, psixoloji bir şey təsir və manipulyasiyadır da insanları dini həssasiyyətindən istifadə edərək onları manipulyasiya edir. Sanki həzrət Əlini və yaxud Fatime Zəhrəni, Həsəni, Hüseyni sadəcə Şiələr sevirlər. Elə bir şey yoxdur. Hər kəs sevir və sevməlidir. Onlar, İran alma bu adamların adından istifadə edərək öz farslılıq siyasətini insanların beyninə yeridir. Yəni İranın siyasəti bundan ibarətdir. Yəni biz dindar olaq, lapşiyə olaq, amma bizim üçün dini lider, rəhbər peyğəmbərimiz olmalıdır və biz onun ailə üzvlərini də sevməliyik. Biz ansızsa İran mollasının, İran başçısının e, yolu ilə getməyə dəyirik. Bizim üçün lider o olmalı deyil. Bizim üçün dini lider olmalı deyil. Onun göstərişləri bizim üçün qanun, şəriət qanunu, ilahi qanun sayılabilməs sistem yaradıblar. Üzə sən şiə sensə dindar sansa hansısa bir mollanı, İran mollasını, üzə İran mollasını təqlid etmənsə. Təqlid nə də onun yolu ilə getmənsə, onun göstərişlərini nöqtə və vergülünə qədər icra etmənsə. Yəni İrana xidmət etmənsə, sənin əmrin müsəlman sansa Allahın qoyduğu əmr yox, peyğəmbərin qoyduğu əmr yox, Quranın dediyi yox. Və ya həçsən dünyavi ölkə vətəndaşı olaraq qanunlar, sənin konstitusiyan yox, dövlət qanunların yox, ancaq İranın mollalarının qoyduğu qanunlar olmalıdır. O qanunlarla, o yolla getməlisən. Bilirsiz bu nə deməkdir? Yəni acah olub ayılmaq lazımdır da. Yəni bu bizi kölə edib, yəni farslaşdırmaq deməkdir. Onsuz da onlar Azərbaycanı Ə, öz ərazilər kim baxırlar, bir əyalətlər kim baxır. Azərbaycanı da dövlətdən çox Bakı dövləti filan deyirlər. Bakı dövləti nə deməyidir? Yəni belə bir şey sanki icra hakimiyyəti, bir əyalət. Yəni onların bizim dövlətçiliyimizə görən nə qədər ziyanları, zərərləri var və bizi dövlət kimi görmək istəmirlər. Və ən çox da onların güvəndiyi məsəl şey bu dindarlardır. Məndə yəni dindarlardır. Dindarlara inanaraq onlar Azərbaycanı İrana çevirmək, Suriyaya çevirmək fikirləri var. İndi də Qarabağda da görürsüz də onlar müsəlman sözdə müsəlman İran öz xalqını azından öldürən İran terroristləri gətirib Qarabağ tökür. Dindar olun, hər şeyin ağah olun. Yəni bizi düşmənlərimizi də silahlandıran həmin o mollar rejimi İrandır. Növbəti videolarda görüşənədək milli dindar olun fərq etməz sünni olursunuz şia olursunuz amma milli olur. Yəni əsas öncə milli milli olmaq, yəni dövlətçiliyə xidmət etməkdən gedir. Hansısa bir dövlətlərə, mollalara yox. Salamat. Qalın.